Dostlar, demək, yenə də vətəndaşlarımızı dinləyək. Sonra mənim əziz qonaqlarıma suallarım olacaq. Sən Tovuzdansan əslən? Mən yox. Hansı rayondansan sən? Mən rayondan deyiləm, mən Bakıdanam. Hə. Bəs kim dedi mənə ki, sən Tovuzdusan? Kimdənsə eşitdim onu mən. Yox, Tovuzda deyiblər. Dünən bir tədbirdə idi, orada soruşdular. Hara oldu dedilər mənə? Gürcüstan, belə Qərbi Azərbaycandan. Hər yerdən deyirlər. Amma Bakıdanam. Hə, Bakıda doğulmuşsan. Çox gözəl. Dünya necə təsir eləyibsə, hər kəs özünkü hesab eləyir. Ola bilər. Çox gözəl. Təşəkkürlər. Neçə yaşın var? 31 yaşım var. İnşallah 32 olacaq. İnşallah 32 olacaq. Nə əcəb gecə qaldı bu neçə illər? Dayandın, sən də mənim kimi. Yox, yəni biz çalışırdıq. Biz işləyirdik, çalışırdıq. Yəni, qismət belə imiş. Mən o vaxtı qaçırdım. Mən mətbuatda işləyirdim. Buradan salamlayıram Elçin Əlibəylini. O vaxtı çağırırdı məni verilişə ekspert kimi də. Mənim materiallarımı Elçin müəllim götürürdü, efir variantını edirdi. Mən ki, bunu mətbuatda yazdım, məsələn. Elnarə Xəlilova, məsələn deyirəm də, maşınını dəyişdi, köhnə maşınını, nə bilim, Almaz xanım satmaq istədi. Almaz xanım da dedi ki, nə edirəm sən, məsələn, maşınımı istəmirəm, mən də təzə maşınım. Demək o vaxtlar evimizi sən yıxırdın. Yox, mən valla heç kimdə evini yıxmamışam. Almaz xanım, o ev tikməklə məşğul. Məsələn, mən bunun xəbər kimi mətbuatda yayılırdı, Elçin Əlibəyli də. O mənim yazdıqlarımın qəhrəmanlarını artıq onu efir variantı edirdi. Tele variantını. Gəlib otururlar, məsələn, Almaz xanım, Elnara xanım, efir və artıq, məsələn, bir-birinə cavab verirlər və yaxud da ki, neysə müzakirə edirlər. O vaxt Elçin Əlibəyli mənə deyirdi ki, gəl də, gəl, biz sənin materiallarını işləyirik, amma Elgiz, Allah var göydə də, sən yoxsan olmur axı belə, gəl. Deyirdim Elçin bəy, Allah sizə canı sağlığa versin, mən gəlmirəm. Deyirdim ki, mən çıxmaq istəmirəm də, kompleksim var idi. 110 kilo idim onda, 110 kilo idim onda. Hə, ona görə, sonra baxdım ki, o, nə 110, nə 120, nə 150, maşallah. Hamı, yəni, insan gələk kompleksim... Özü də elə, Elçin özü də kök idi. Hə, Elçin bəy özü də kök idi. Ona görə də sonra, mən ona görə, bax, o komplekslər yaşaya-yaşaya özümü qadağan elədim, amma çox böyük səhv elədim. Amma gec gəldin, güzəldi. Nə gözəldi televiziya, yox, efir, sənət, hə.